Qafurla Rəşid hardadılar? Harda olacaqlar? Rəşidə zəng gəldi. Yəqin Süleyman da çağırıb. Qafur da ki bazara gedib. Axşamla nə bazarırıq? Yəqin axşam bazarıdır da. Qafur gəldi 30'dur, iki kəlmə sözdür. Hara getmişdin, hardan gəlsin? Dostu, Qafur əmini çox qıskanma. Bir də gördüm, bezi bir dəfəyə çıxıb getdi. Hara gedir? Qafur heç yenə gedəndir. Yaxşısı budur, sən özün barədə fikirləş. Elə şeylər var ki, gərək onu gecikdirməyəsən. Elə ki gecikdirirsən, o yandan, bu yandan bir hoqqa çıxır. Sən də ki qalırsan belə. Nə edirsən ona? Evlənməyi. Nənə qurban. Bugün sandığı açdım. Sənin üçün saxladığım üzüyü çıxartdım. Fikirləşirəm ki, xeyir işi Allah özü zamindir. Elə birinci sənin xeyir işindən başlayaq. Qalan şeylər onun ardınca düzülüb qoşulacaq. Gülsüm xala dizdir. Fərhadın xeyir işinə başda, Rəşid də baxıb həvəsə düşsün. Düz deyirsən, ana. Gərək işi gecikdirməyəsən. Sonra oradan buradan bir hoqqa çıxır. İmkan olmur. Deyirəm ki, səhər bir maşın tut, düşək yola. İstəyirsən, heç nərgizə demə. Qəfildən gedək, o da qəfildən xəbər tutsun. Hə, lap sürpriz olar. Necə istəyirsiniz, elə deyin. İstəyirsiniz, o elə... O heç bilməsin. Amma bu barədə Sevinclə danışmaq lazımdır. Mən elə indi yuxarı qalxıb Sevinclə danışacağım. Sən nə deyirsən, bala? Sevincin adı niyə tutursan? Sən sevincə nə deyəcəksən? Fərhad, gözümün içinə bax. Səndən söz soruşuram, cavab ver. Nənə, mən hər şeyi açıq-aşkar dedim. Sevincə evlənəcəm. Nə?
Mən Süleymanı görməmişəm. Sən nə demək istəyirsən, başa düşmədim. Sevinç, sən mənim gözümün içində baxa-baxa mənə yalan deyirsən. Süleymanla görüşürsən, deyirsən Süleymanı görməmişəm. Sən Fərhada qarşı nə oyun qurmuşsan? Nə danışmışsan Süleymanla? Ay, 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 vay, vay, öldüm. Öldüm ayalı, öldüm mən. Nə olub Zərnişan xala? Fərhad məni diksindirdi. Az qaldım, dəli olamı, dəli. Niyə? Nə olub Fərhada? Nə deyib Fərhad? Nə deyəcək? Gülsüm xalaya deyirdi ki, belə ölsəm də, qalsam da evlənirəm. Kimlə, kimlə? Bu deyil, sevincinə. Sən nə elədin Zərnişan xala? Mən nə elədim ki? Nə eləyib? Bax, bu qırmızı baş sevinc eləyib. Bildin? Bir də ki, qardaşın Fərhad. Müşəhəmi boşanmaq istəyir, belə cəhənnəmə ki, qoy getsin boşansın. Yenə nə oldu? Ona deməkdir, Ayfa. Səhərdən mən əldən ayaqdan gedirəm ki, Nüşabə ilə barışım, sənsə deyirsən boşansın. Özüm demirdin, nə bilim, adında torpaq var, sənədi var. Yaxşı görüm sən də adında nə var, o var, bu var. Vaxt atmışsan, mən nə hayda, bu nə hayda. Bu dəqiqə mənim gözümdə heç nə yoxdur. Mən başa düşə bilmirəm. Fərhadı niyə buraxıblar axı? Burada başa düşməli nə var ki? Həmişə kimi, yenə dəlil suğu tapıblar, buraxıblar da. Heç bilirsən bu nə deməkdir? Nə deməkdir ki? Arı yuvasına çöp atmaq. Ayba, sən canım, biraz aydın danışa. Onsuz da beynim dumanlıdır, bilmirəm nə deyirsən. İndi müstəntiqlər təzədən hər şeyi araşdıracaqlar. Həkimin etməyi bir, çaydan meyit tapılmaq iki, Fərhadın bağının yanması üç, o nədir o zırramanın adı? Kimi? Hə, Bəhruz? Bəhruzun ölümü dörd. Sən hələ qorx ki, Rüstəmin məsələsində qaldırsınlar. Yaxşı, papa. Rüstəmi doğma atası yaddan çıxarıb, sən hələ Rüstəm deyirsən, eyvallah. Öldü, getdi də daha Rüstəm. Həm də mən elə fikirləşirəm ki, ümumiyyətlə, bu hadisələr Rüstəmi yaddan çıxaracaq. Bu hadisələrinizi Rüstəmin ölüm işini aparan müstəntiqə kömək eləyə bilər. Başa düşmürəm, necə kömək eləyə bilər ki? Söhbət nədən gedir? Fərhadın bağından. Rüstəmin meydi hardan tapılıb? Fərhadın bağından. Ay, sağ ol. Hələ çaydan tapılan meydin həkim olduğu təsdiq olunsa, müstəntiqlə bilirsən nə edəcəklər? Hər şeylə maraqlanacaqlar. Həkimin son günlər kiminlə görüşüb, kiminlə telefon zəngi olub, hamısını araşdıracaqlar. Ortalığa nə çıxacaq? Bizim telefon danışıqlarımız, görüşlərimiz, yenə sorğu sual. Lan başı bitirmişəm, bilmirəm. Sən can, yaxşıdır, ay pay. Elə danışırsan, lap qorxuram, mən. Qorxan zibil belə hərəkətlər eləməz. Qorxana bax. Yaxşıdır, yaxşıdır, əsəbləşmən, yenə ürəyin tutar. Papa, ümumiyyətlə, mənim ürəyim sakitdir, bilirsən niyə? Bax, mən elə fikirləşirəm ki, onsuz da yenə Fərhaddan şübhələnəcəklər. Yox, bilirsən niyə? Axı, hadisələr hamı Fərhadın bağında baş verib. Bizə də bu lazım deyil, bəyən. Əsəb başı xarabdır. Fərhaddan şübhələnsəydilər, heç onu buraxardılar. Fikirləşməkdən başım xarab oldu. Yaxşı, bəs... Nə məsələyək görürsən, neyniyək? Sən belə elə.
Qafurun qılığına gir, ağzını ara. Gör o qanlı kəndiri harda gizlədir. Yerini öyrən, sonra oğrun oradan apar, rəddələ getsin. Hanı kəndir? Ne edirsən? Demirdim 1000 manat. Gətirmişəm də, gək kəndiri gətir. Hanı pul? Ala, bu da pul. Kəndiri ver. Nədir, bəlkə sayasan? İnanmırsan mənə? Vahid deyil. Mən sənə həmişə inanmışam. Bura bax. Qafur, səndən bir söz soruşam, mənə düz cavab ver. Bu zibil kəndiri niyə saxlamısan? Natiq, səni çox istədiyimdən. Vallahi, axır zamanlar aya günə dönmüsən. Dedim, bir görüm səni, sən də məni. Gördüm səni, Qafur. 1000 manat pul istədim, 1000 dollar verdim. Qafur, sənə and verirəm Rüstəmin görmə. Mənə de görüm, bu kəndirin qırığı, parası, əskiyi qalmadı. Natiq, sən öl, mən də kəndiri artıqlaması ilə verdim sənə. Sən öl, sən öl. Sənə nə var, Natiqin canı sənin üçün itit canıdır. Yaxşı. Kəndir, kəndir, yenə kəndir. Kəndir ilimi olub keçib də boğazıma. Qafur görüm, lənəti gəlsin. Bilirsən ona nə qədər pul vermişəm o kəndirə görə? 2 gündən bir gəlirdi ki, 1000 dollar pul ver mənə. Sən də verirdin. Neyini mi, papa? Hələ üstəlik də bilirsən nə deyirdi. Kəndir həmən kəndir deyil. Qafurun burnundan gəlsin o pullar. Nə bilim, hansı nömrələ yığıb məni. Mənə deyir, gəl Citrus bağının qabağına, özü də yoxdur. Yaxşısı gedim evə. Rəşid! Rəşid! Buradayım. Eyvaz doktor. Axşamınız xeyir. Axşamınız xeyir. Hə, işidirəm. Amma yaxşı elə, mən indi bu dəqiqə zəng edeyim Qafura, o gəlsin danışma. İndi gecənin bu vaxtı, daha da şübhələndirərsən ki onu. Bəs neyini maxı mən? Yox. Bəsdir mən Qafurun nazı ilə oynadım. Mən bilirəm indi neynəmək lazımdır. Qoy səhər açılsın. Tutacam o Qafurun yaxasından, otuzduracam burada, silaha da dayayacam onun başına, deyəcəm gətir kəndir. Silahı dayayacam başına, əlindən başqa iş gəlmir. Sən nə vaxt bir ağılla iş görəcəksən? Axır ki, görürəm mən burada otursam, lap işlənəcəm. Gəl dur, dur gedə evə, yataq səhər ayıq başına hər şeyi həll eləyərik. Gecənin xeyrindənsə gündüzün şəhəri yaxşıdır. Səhər açıq başına, gedib Qafurdan soruşarsan. Bəlkə heç kəndir yoxdur. Ev yananda kəndir də yanım. Allah, o da var da. Allah, bilmirəm, nə fikirləşim, neyniyim? Yaxşı, yaxşı, deyim mi? Dur gedək.
Zərnişan xala, sən zarafat edirsən. Ay kız, nə zarafat? Uşağın zadınam bəyəm. Bu de, Fərhad oturub bu saat Gülsüm xala ilə söhbət eləyir. Toy barəsində danışır. İnanmırsan mənə, get qardaşından soruş. Sənin bundan xəbərin var idi? Yox, xəbərim yox idi. Mən də sən kimi. Elə bilirəm, Zərnişan xala zarafat eləyir. Bura bax. Nə üzvü oyanlığa qoymuşsan, hə? Güya sən heç nədən xəbərin yoxdur. Ay qız, oğlanı şirinlətmisən, oğlan da gedib oturub toy söhbəti eləyir. İstəyirsən, obursun da deyim. Dayan bir dəqiqə. Dedim axı, bundan xəbərim yoxdur. Neçə dəfə deməliyəm mən? Yaxşı. Mən indi gedib hər şeyi öyrənəcəm. Get, get, öyrən. Bura bax, sən nə əl qatmışsan özü be, hə? Bu nə əşirdə salmışsan? Sənin oğundur be, hə? Kil başı var. Mənim 10 dənə qotur oğlum ola, ha? Birini qoymarım sənə yaxın dursun. Bildin? Sən şərçin qafıra getməsin, ürəyə gedirdi sənin üçün. Yaxşıdır sənin şərin məndən uzaq oldu. Şükür sənə ilahi, şükür. Bunun zibilin məndən uzaq elədi, şükür. Sən nə danışırsan? Eşit deyili. Axı, bu necə olur? Mən elə bildim, Zərnişan xala zarafat eləyir. Buradan bura bunu bizdən necə gizlədə bilmişsiniz? Biz heç, bəs Nərgiz? Başa düşmədim, sən nə vaxtdan Nərgizi fikirləşməyə başlamsan? Mən Nərgizi fikirləşmirəm. Mən fikirləşirəm ki, niyə biz bu barədə indi bilirik? Axı, evlənmək adi elə belə bir günlük iş deyil. Sən də sevincdə hamımızı ağlatmışsınız. Elə sıxır ki, hamımızı ələ salmışsınız. Elə Nərgizi də. Daha biz o qızı niyə qınıyırıq? O yazlıq qız kesmişdə olan bir işi gizlədib. Siz isə indi olanı. Nüşü, bəsdir. Boş-boş danışıb beynimi xarab eləmə. Yer gedişinlə məşğul ol. Sənə güvəndiyim dağlar. Elə bilmə, sevinç səndən heç nəyi gizlətmir. Ya da gizlətməz. Tamam, başımı itirmişim. Heç bilmirəm, nə edirəm. Nənə, sən niyə susursan? Heç olmasa bir kəlmə sözdür də. Nənə, nə olar, nəsədir də? Bax, hamısını çəkmişəm. Fotolar da var, videolar da. O şərəfsiz Kənan kimlə, harada görüşüb, hamısını çəkmişəm. Bax, onu bu faktlarla ifşa eləyəcəm, içəri saldıracaq. Sən əcdahasan, doktor. Halal sənə. O şərəfsiz məni öldürmək istədi. Çaya itələdi, az qala boğulam. Rəşid, sən məni xilas elədin. Ömrüm boyu sənə minnətdarım. Amma o şərəfsizi, bax, bu faktlarla ifşa eləyəcəm. Tələsmə, doktor. Hələ bu sadəcə faktların bir hissəsidir. Biz bütün faktları yığandan sonra, bilirsən, nə vaxt ifşa olunacaq. Hamısını aparıb polisin qabağına qoyacaq, bax, onda. Onda onun atasını od qoyacaq. Qoy, bunları köçürdüm öz telefonuma. Hamısını köçür. Kənan, Kənan.
Orada yağı sən zəhmət olmaz, keç düzəltin burada. Bura bax. Hanı qapıra? Hanı? Ambara göndərmisən yenə? Birincisi sabahın xeyir. İkincisi də qafur kişi hələ işə gəlməyib. Qafur dünən gecədən yoxdu, gecədən yoxdu. Gecədən yoxdursa, deməli burada olmalıdır. Narahat olmayın, harada olsa çıxıb gələcək. Necə yəni harada olsa çıxıb gələcək? Hə? Kül başı var, ay Zərnişan. Gör qafır mənim başımın oyun gətirdi, yaşımın bu vaxtında, ay Allah. Neyinim mən indi, hə? Neyinim, neyinim? Kerem salam. Haradasan? Ne yaxşı. Ben dedim zavoda giderdik. Vergiyle bağlı bir iki xırda problemimiz var, onları danışardık. Ha. Başa düşdüm. Bakıya necə yəni təcili? Elə indi bu dəqiqə. Yaxşı. Onda mən girim içəridən çayları alım, çıxanda sizə zəng edərəm. Salam Kənan mənim, xoş gəlmiş. Ay pa, səhər səhər xeyir ova. Mənim bura niyə gətirmişsin? Gəl keçək içəri, bir stəkan çay çək. Həm də səninlə söhbətim var. Qəribə adamsan, eyvallah. Cəmaat bizim restorana gəlir çay içməyə, çörək yeməyə. Sən də mənim bura gətirmişsin. Səbirli ol da. Keçək içəri, orada mən səni başa salarım. Nəsə sözlü adamı oxşuyursan, ay pa. Az danış, gəl, gəl. Gedək. Olar bir söz soruşun. Bismillah, bismillah. Ürəyim düşdü ki. Qorxdun ki? Bu idi sualı. Yox, bilmək istəyirəm. Dünən bura gələn o qızlar kim idi? Bura bax. Qulaqları var, yaxşı-yaxşı eşit. O uzun saç qız var idi ya. Natiq müəllimin həyat yoldaşı idi. O rəngli baş var idi ya, saçı belə. O da qaynım oğlunun nişanlısıdır. Hansı o sitrus bağının yiyəsi? Hə də, Fərhadın. Mən biləni, Fərhadın nişanlısı Bakıdan gələn qız olmalıydı axı. O onun istədiyidir. Nişanlısı isə həmin o rəngli başdı. Üstünə başa düşə bilmirəm. Nişanlısı nə idi, istəklisi nə idi? Ay bala, sənin heç istədiyin olmuyor. Bax, qulaq as. Qafurun 5-10 istədiyi var idi. Evlənəndə gəldi mənlə evləndi. Başa düşdü. Aa, qafur. Harada qaldı bu qafur? Gedim baxım hələ. Gəlib çıxmadı. Hə, ana. Ana, o məsələni danışdıq, qutardı da. İndi qoy bu çaylardan seçim sənin üçün göndərim, axşam rahat danışaq. Yaxşı, anam? Kənan, atan çox əzəbləşib. Deyir, Kənan mənim adımı da yaddan çıxarsın, şirkətimi də. Dünəndən də hirslənib, deyir ki, vəsiyyətnamə yazacaq. Sən nə danışsın? Nə vəsiyyətnamə, anam? Nə bilim, yəqin hirsindən deyir. Nurayın atası bütün iş birliyini kəsdi axı. Bu da əzəbləşib.
Deyir, neyim var, hamısını vəsiyyət eləyəcəm uşaq evinə. Sən nə danışsan? Necə yəni? Danışa bilmirəm, gəldi. Yaxşı, ana. Sonra danışarıq. Canım mənim, siz narahat olun. Kenan gitti ya, oradadır. Sence doğrudan o çay almaya gelip, yoksa bir fırıldağı var? Bence doğrudan da buna göre gelip. Çünkü fikir verdim, telefonla da bu hafta danışırdı. Bu yaman özünü şüphel aparır. Bəli, eminim. Bu deysen benimle danışır. Telefonu ver bana. Telefonu ver bana direkt. Sen verme ben. Ver telefonu. Ver bana telefonu. Kolumu bırakın. Bunlar dalaşırlar ki. Ay Nergis, ne olar aç kapını da bala. Fərhadın bağı yanıb, düzdür. Onu yandıran hanı öldürülüb. Onu kim öldürə bilər? Bağın yiyəsi. Bağın yiyəsi kimdir Fərhad? Hirslənib, vurub onu öldürüb. Özü günahkardır, nənə. Əgər Kenanla hər hansı bir zibili var idisə, gələk əvvəzindən Fərhada deyərdi. İndi hamımız belə pis vəziyyətdə qalmazdıq. Qolumu bırax! Kimdən danışırdın mənim haqqımda? Ver bu telefonu dirəm! Kenan! Kenan, bırax! Bırax deri, Kenan! Yaxşı. Narahat olma. Bundan sonra Nərgizi görməzsən, üzünə də baxasan. Necə yəni? Nərgiz ümumiyyətlə çıxıb gedir buradan. Ədalət müəllimlə də sağollaşıb. Nə getmə, nə sağollaşma. Bağışlı xarş edirəm. Sənə qarşı böyük haqsızlıqlar eləmişəm.